Dostlar, salam aleykum. Ev alsaz da, ev almasaz da əziz dostlar. Ev xoşunuza gəlsə də, gəlməsə də, zəhmət olmasa bu videonu hər kəs bəyənsin, zəhmət olmasa dostlar. Baxın, geniş məhəllədə görürsüz, qapıya kimi asfalt yolu olan. Burada 3 dənə də evimiz var. 2 dənə bu gördüklərinizdir. Bunlar 4 otaqdır. Bir dənə də görürsüz sağ tərəf, sol tərəfdə darvaza var. Orada da 3 otaqlı evimiz var əziz dostlar. Deməli belə. Baxın, yenə göstərirəm məhəlləni. Bax, özdə ətraf hamısı yaşayış yerlərdir və asfaltdakı qapıya kimi gəlib qurtarmır. Hələ gedir. Görürsüz? Baxın. Bax belə 4 otaqlı evdir əziz dostlar. Bax 2 dənə bax bunlar. İkisi də eyni qiymət, ikisi də eyni sotda, ikisi də ki 4 otaq. Keçək sizə evin həyətini də göstərim. Dostlar, dediyim kimi zəhmət olmasa hər kəs almaq istəyən, almaq istəməyən, ev xoşunuza gəldi, gəlmədi zəhmət olmasa videonu bəyənin. Baxın. Bax, bura evimizin həyətidir. Görürsüz. Betonu, kəməri, hər bir şeyi yerində. Padvalına buradan da girmək olur və buradan da girmək olur. Evin arxasını keçmək istəsə sol tərəfdən yer saxlanılıb. Pəncərələr, şəbəkə, panorama. Bura balkonudur. Keçək evin içinə. Buyurun dostlar, bura evimizin koridorudur. Koridorumuzun girişində bax burada şkaf yığa da bilərsiniz. Yer qoyulub, yer saxlanılıb. Baxın, bura evimizin mətbəxidir. Böyük bir mətbəxi var. Bura evimizin zalıdır. Görürsüz, zalı. Burada bir yataq otağı. Görürsüz. Hamam, tualet. Burada ikinci yataq otağı. Və burada da üçüncü yataq otağı. Zal göstərdim, bilməm göstərdim yoxsa yox, qoy göstərim, birdən yadımdan çıxar. Baxın birdən. Baxın burada zalı. Deməli 4 otaqlı evdir, 3 yataq otağı, 1 zal. Qiyməti 110 min manatdır, nağd alıcıya qiymətdə endirim olunacaq. Ünvan Savalan, Savalanın gözəl yerində əziz dostlar. Paket kupçalı 4 otaqlı həyət evidir. Əlaqə saxlayarsınız inşallah dostlar. Sağ olun, salamat qalın, öpdüm.